Hillary Clinton Cənubi Qafqaz səfərində Ermənistanda olarkən Nalbaryanla birlikdə mətbuat konferansı keçirdi və Qarabağla bağlı açıqlama verdi. Açıqlaması bundan ibarət idi ki, Qarabağ məsələ münaqişəsinin həlli hərbi yolu deyil və ola da bilməz. Bilmək istəyirdi ki, sizin mövqeyiniz bununla bağlı nedir? Amerika Birleşik Ştatlarının dövlət katibi Hillary Clinton'un Cənubi Qafqaza səfəri, Azərbaycanın gözlənilən səfəri indiki mərhələdə çox önəmli bir hadisədir və təbii ki, dövlət katibi öz mövqeyini, Amerika Birleşik Ştatlarının mövqeyini Cənubi Qafqaz xalqlarına, cəmiyyətlərinə və hakimiyyətlərinə çatdıracaq. Qayıb məsələdir ki, Amerika Birleşmiş Ştatları Cənubi Qafqaz regionunda hər hansı bir münaqişənin olmasına maraqlı deyil, xüsusən müharibənin alovlanmasına maraqlı deyil. Çünki belə bir müharibə bir tərəfdən bu regionun iqtisadi, regionda olan iqtisadi proseslərə, regionun dünya ilə iqtisadi əlaqələrinə çox ciddi zərbələr vura bilər, geri dönməz zərbələr vura bilər. Eyni zamanda Cənubi Qafqazda konfliktlərin yenidən alovlanması bu regionun qonşularına, regiondakı daxili məsələlərə, xüsusən Rusiyaya imkan verir ki, daxili məsələlərə daha çox müdaxilə etsin. Bu baxımdan Amerika bunda maraqlı deyil, o öz mövqeyini bildirir. Mənim mövqeyimi soruşursunuz isə Müsavat Partiyasının başqanı kimi. Müsavat Partiyasının bu arada mövqeyi bəllidir. Biz hesab edirik ki, məsələnin danışıq yolu ilə həlli resursları tükənməyibdir. Sadəcə olaraq bunun üçün Azərbaycan bugünkündən qat-qat daha güclü olmalıdır. İstər demokratik inkişaf baxımından güclü olmalıdır, istər iqtisadi inkişaf baxımından, istər hərbi baxımından, bütün baxımlarda daha güclü olmalıdır ki, Amerika, Azərbaycanın sözü eşidilsin, danışıq masası arxasında Azərbaycanın mövqeyi kifayət qədər təsirli olsun. Bunu tamamilə mən mümkün hesab edirəm. Bu da Azərbaycanda xalqın iradəsi ilə hakimiyyətin formalaşmasından keçir. Xalqın müəyyənləşdirdiyi hakimiyyət hesab edirəm ki, kifayət qədər qısa müddətdə danışıq yolu ilə, dinç yolla torpaqların azad edilməsini həll etməyə qadirdir. Xüsusən son vaxtlarda beynəlxalq birliyin bu məsələyə bağlı tutduğu mövqeyə diqqət edirsək, o zaman görərik ki, NATO kimi, Avropa Birliyi kimi önəmli beynəlxalq təşkilatlar, qurumlar erməni işğalçılarının Azərbaycanın işğal etdiyi ərazilərindən çıxmasının zərurliyini dəfələrlə vurğulayıblar. Bu özü hesab edirəm ki, Azərbaycan üçün kifayət qədər əlverişli bir mühit yaradır. Eyni zamanda təbii aydın məsələdir ki, Azərbaycan müstəqil bir dövlətdir və öz konstitusiyasına da əsasən, Birləşmiş Millətlər Təşkilatının sənədlərinə də əsasən, öz ərazi bütövlüyünü qorumaq üçün, bərpa etmək üçün istənilən addımı atmaq hüququ hər zaman Azərbaycan xalqında da, Azərbaycan dövlətindədir. Bu hüququ heç kəs Azərbaycanın əlindən ala bilməz. Eyni zamanda söhbət hərbi yoldan da gəlir. Azərbaycan dövlüyünü bərpa etmək, Azərbaycan dövlətini